Слышу, Рафат, слышу. Я говорю. Tahir metrosunun qabağından az neftdən 28-dən metroların qabağından birbaşa bura 20-ci sahiyyə gələn avtobusların qabaqlarını kəsib saxlayırlar, adamları avtobusdan düşürürlər və bir xeyli avtobusları da marşrutdan çıxarırlar. Biz burada... burada qəti şəkildə elan edirik. Biz izazəli şəkildə razılaşıb bura mitinqə gəlmişik. Əgər hakimiyyət bu razılaşdırılmış mitinqə maneçilik törədəcəksə, biz məcbur olub buradan birbaşa şəhərin mərkəzinə getmək zorunda qalacaq. Bir daha buradan xəbərdarlıq edirik. Avtobusları marşrutdan çıxarmağa son qoyasın və marşrutun 20-ci dairəyə gəlməsinə şərait yaratılsın. Qəti şəkildə hakimiyyətdən tələb edirik. Marşrutdan çıxarırlar, hətta rayonlardan gələnlərin avtobusların qabağını kəsib, avtobusdan yerə salırlar və vətəndaşların bura mitingə gəlməyinin qarşısını alırlar. Biz qəti şəkildə əmin edirik ki, bura icazə verilən mitingə qarşı bu cür maneçiliklərin törədilməsi bizi daha ciddi qərarlar qəbul eləməyə məcbur eləməsinlər. Hakimiyyət nümayəndələri buradadır. Onlardan tələb eləyirik. Vətənlər, bugün burada, bu meydanda Azərbaycan xalqının tarixi sənnaməsi yazılır. 100 il bundan əqdəm Məmməd Əmin Rəsulzadənin başlığı altında Müsavat Partiyası Azərbaycan sənnaməsinin azadlıq səhifəsini yazdı. İlk dəfə Şərq aləmində Azərbaycan Demokratik Cumhuriyyətinin imzasını millətlərimizin dünya millətləri içərisində
milletimizin imzasını attı. 100 yıl sonra tarihi sayfaların ikinci sayfasını Ebu'l-Fezl İsmail başlığı altında Azerbaycan halk sefesini yazdı. Bütün partiler, özümle ben, sizlerin en çok sevdiğiniz Azerbaycan. Azadlık! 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 Kuşlar meydana, kuşlar zindana! Kuşlar meydana, zindana! Hürmetli hanımlar, hürmetli beyler, nihayet 7 ile yakın bir ayrılıktan sonra Azerbaycan'ın gayretli, cesaretli, bu ülkeni azat, demokratik görmeyi isteyen insanları yeniden meydanlara gayrettiler. Biz bu 7 ile yakın dövürde öz isteğimizle meydanlardan kenar düşmemiştik. Azerbaycan hükümeti İlham Aliyev başta olmakla öz korrupsiyasından dikkati yayındırmaktan ötürü Azerbaycan muhalifetini, onun prinsipiyal kesimini mahvetmek, azat sözü susturmak siyaseti aparırdı. Azerbaycan jurnalistleri hakikati yazdıklarına göre öldürülüp hapsolunurdular. Siyasetçiler hapsolunur, ofisler ellerinden alınır, mitingler gadağan olunur, televizyaların efirine gadağa koyulur. Bunların hamısı o meksede edilirdi ki ülkede bir alternatifsizlik şeraiti yaratsınlar. Ve bugün ben diyebilirim ki artık bu bir faktı ki azadlık adaleti rüyası, azadlığa, adalete sövüşen siyasi güvve, gücünü kaldırılan siyasi güvve mağlup edilmezdi bu ülkeye, bu millete azadlık yaraşır. Artık insan olarak toplandık. Eşk olsun size, millere. Biz buradan deyirik ki bu 10 bin en tez bir zamanda 100 bin olacaktır ve bunu da görecekler. Mere dediler ki bir neçe gün evvel Yeni Azerbaycan Partisi'nin rehberliği demişti ki Siyavuş Novruz adlı birisi güya burada güya burada cemisi 7800 adam olacaktı. Onlar demişler ki buradan monitoring yapacaklar. Mere jurnalistler dediler ki Siyavuş Novruz yok. Sizler burada toplananda o küçükte kara bir maşında, kara şişer maşında gizlenip bakırmış ve sizler burada 10 bin olduktan sonra o kaçıp siz 100 bin olandan sonra
onun ağaları da buradan yok, Azerbaycan'dan kasacaktır. Seçimcilerin sonunda Azerbaycan Halk Cephesi neyse bugün İctimai Palata diğer demokratik kuvvetlerle, ziyalılar birliğiyle, bize koşulan da koşulmayan siyasi partilerle, muharifetle, vatandaş cemiyetleriyle birlikte, inançlı kesimle birlikte, Quba ahalisiyle birlikte, Kürt aşkınlarıyla birlikte, taksi sürücüleriyle birlikte, evleri sökülen ve burada dağılıp viran koyan bu insanlarla birlikte, biz öz azadlığımıza mütlak narin açık. Bugün İctimai Palatının etrafındaki bümbeler azadlık teşkilatıdır, azadlık getirecekti. İstifaya gönderip, istifaya nail olup azadlığı açık. Eşk olsun size, yaşasın Azerbaycan halkı, yaşasın Azerbaycan, eşk olsun. Herkese kuruluşlarsınları. Biz halkımıza azadlık istiyoruz. Biz Azerbaycan'ın istiklal tarihine öz imzasını koyan istiklalçı milletvekili Arif Hacı'nı başta olmakla bütün vicdan mahpuslarımıza azadlık istiyoruz. Halkı bir kapı köreye muhtaç eleyen, insanları ümitsizleştiren, onların pullarını olumlayan, varlarını olumlayan bu ömrü hakimiyete istifa deyiniz. İstifa! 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 Bugün Azerbaycan'da iki mübarize gelir, iki nesil arasında mübarize gelir. Bu mübarize oğrularla doğrularla arasında gelen mübarizedir. Bu hem de iki zihniyet arasında olan mübarizedir. Bunlar özlerine 50 yerde dağ edip, bağ edip vurup, hiçbirinde bir günde rahat yaşamayan görmemişlerdi. Bunlar denizin kenarına 10 kilometrelerle hasar çeken, meşeleri, gölleri ödelleştiren, özününküleştiren, paralarına pay edilen harunlardı. Bunlar halkı çöreğle imtihanı çeken, kasıba bir kapit kıymayan ama balalarına, evlatlarına 10 milyonlarla dolarla ölçülen villalar, evler alan harunlardı. 1 milyona hayati yiyen, bağında timsahlar saklayan, bağında delfinler saklayan korrupsiyoner ve rüşvetkorlardı. Azərbaycan xalqı öz çoxmilli, şərəfli tarixi boyu hər zaman azadlıq uğrunda mübarizə aparıb. Hər zaman ləyaqət uğrunda mübarizə aparıbdır. Bu yolda hər zaman böyük maneələr olubdur. Çünki bir tərəfdən xeyirlə şər arasında mübarizə əbədi bir mübarizədir. Digər tərəfdən Azərbaycan dünyanın ən gözəl məmləkətlərindən biri, bəlkə də birincisi. Hər zaman müxtəlif qüvvələrin marağında olubdur. Hər zaman çalışıblar ki, burada xalq öz taleyinə, öz torpağına, öz sərvətinə sahib çıxa bilməsin. Bu sərvətə, bu torpağa sahib çıxmaq istəyiblər kənardan. Və ona görə də hər zaman daxildən xəyanətkarlar tapıb, o xəyanətkarları bu xalqın başına gətiriblər. Sonuncu dəfə bu 1969-cu ildə olmuşdu və 93-cü ilin iyun qiyamından sonra da bu davam etdi. Söhbət Əliyev rejimindən gedir. Bu yaxınlarda mən bir Avropalı ekspertlə, bir Azərbaycanlı gəncin söhbətinə şahid oldum. Avropalı deyir ki, bütün dünya gözləyir ki, Azərbaycanda dövlətdə ciddi dəyişiklər nə zaman olacaq? Xalq nə vaxt ayağa qalxıb, öz taleyinə sahib çıxacaq, dəyişiklər eləyəcək, Əliyevlər rejimini tarixin arxivinə göndərəcək, ancaq Azərbaycan xalqı hərəkət eləmir. Azərbaycanlı gənc ona dedi ki, bəs Azərbaycan xalqı tarix boyu öz taleyi uğrunda mübarizə aparanda, elə Əliyev rejimi dövründə, 2000-ci ilin parlament seçkilərində, 2003-ün prezident seçkilərində, 2005-in parlament seçkilərində qalib gələndə, bu Avropa qərb hardaydı? Və Avropalı başını aşağı salmalı oldu. Çünki həmin dönəmlərdə Avropada, Amerikada, bütün azad dünyada uydurma bir şuar tapmışdı özləri üçün. Demokratiyadan daha önəmli sabitlik var, təhlükəsizlik var deyirdilər.
bu şəkildə bir səhər özlərini yola verirdilər və bizlərə də bunu təlqin etməyə çalışırdılar. Ancaq xalqımız heç bir zaman bununla barışmadı və indiki mərhələdə də düzdür, Avropalıda o gəncə yaxşı cavab verdi. Dedi ki, o zaman biz səhv eləmişik, indi isə biz sizdən gözləyirik, biz sizə dəstək verməyə hazırıq, ancaq siz hərəkətləmirsiniz. Bugün burada 10 min adam var və yəqin ki, mitingin qətnaməsini sizə təqdim edəndə növbəti mitingin günü də təyin olunacaqdır. Biz yəqin ki, iki həftədən sonra miting təyin edəcəyik. Görürəm, siz də rahatsız, inşallah 22 apreldə növbəti mitingimiz olacaq. Amma aprelin 22-sində bugünkündən 4-5 dəfə çox olmalıyıq. Və bunun da çox sadə bir yolu var. Heç bir möcüzəyə ehtiyac yoxdur. Burada olan hər birimiz 22 apreldə özümüzdən əlavə 4-5 nəfəri bura gətirməliyik. Bunu edə bilərikmi? Mən əminəm ki, buna hər biriniz qadirsiniz, bunu edəcəksiniz və 22 apreldə biz burada böyük bir miting keçirə biləcəyik. Eyni zamanda söhbət təkcə saydan getmir. Ölkənin müxtəlif təbəqələrini, zümrələrini təmsil edən insanlar bu prosesə daha ciddi şəkildə qatılmalıdırlar. Bugün biz çox yüksək qiymətləndiririk ki, gənclərimiz hərəkatın önündə gedirlər və hətta hərəkatın liderini də götürməyə hazırdırlar. Tək olsun, bizim elə istədiyimiz odur, gənclər qabağa çıxsınlar, hər zaman bu yolun əziyyətini çəkiblər, bu yolun liderliyini etsinlər. Mən bugün bu yolda irəlidə gedən, fədakarlıq göstərən bütün gəncləri bir daha salamlayıram. Meşq olsun sizlərə. Əziz bacılarım və qardaşlarım, əziz dostlar, gənclər, xanımlar, ağsaqqallar, hamınızı bir daha salamlayıram. Qarşı öyrəm ki, bu yolumuzu birgə davam elətirək. Bu yol Rəsulzadənin yoludur, bu yol Elçibəyin yoludur, bu yol azadlıq yoludur, bu yol ləyəqət yoludur, əxlaq yoludur, demokrasiya yoludur. Bu yolda birgə addımlayaq, bu yolda məhsulunlar, qələbələr arzulurlar. Tanrı sizləri qorusun, Tanrı Azərbaycanımızı qorusun.